Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Möhtəşəm bir ev təqdim edəcəm sizə. Bütün mebel və texnikası ilə birlikdə satılır. Tam hazır vəziyyətdədir. Yəni bura heç nə gətirməyə ehtiyac yoxdur. Paltarınızı götürüb gəlib köçüb yaşayacaqsınız. Nə varsa hamısı yüksək keyfiyyətli materiallardır. Belə bir qonaq otağı var. Xırdala şəhərinin 3 saylı məktəbin yaxınlığında yerləşir. Hündür mərtəbəli binadır, 3-cü mərtəbəsindədir. Bura qonaq otağımızdır. Gedək koridordan sizə göstərim. Bax buradan giriş qapısıdır mənzilimizin. Girən kimi sol tərəfdə yerləşir hamam otağı. Tam təmirlidir və bütün aksesuarları quraşdırılmış vəziyyətdədir. Kupçalı mənzildir. Binaya artıq kupça da verilib. Giriş qapısında belə bir şkaf var. Sağda mətbəxdir. Mətbəxə də baxacağıq. Qonaq otağına baxdıq, bir daha nəzər yetirək. 2 ədəd pəncərə düşür. Məktəbin və bağçanın düz yanındadır. 77 kvadrat metrdir. Orijinal 2 otaqlı mənzildir və bütün mebel texnikası ilə birlikdə satılır. Burada qonaq otağı idi. Əks tərəfdən bir daha baxaq. Qiymətlər olduqca, qiymət də olduqca münasibdir. Əşyalı satılır 115 min manata, əşyasız satılır 105 min manata. Burada isə yerləşir mətbəximiz. Burada isə mətbəximiz yerləşir. Görürsünüz bahalı soyuducu qoyulub, bahalı deməli paltar yuyan qoyulub. Cam balkonla bağlanıb balkon. Burada görürsünüz qaz sobası yerləşdirilib. Şəxsi istifadə üçün təmir edilib və bütün mebel və texnikanın ən keyfiyyətlisindən istifadə edilib. Qiymət bir daha vurğulayım 105 min manata əşyasız satılır, 115 min manata əşyalı satılır. 77 kvadrat metr orijinal 2 otaqlı mənzil. Daha geniş informasiya üçün əlaqə saxlayın. Sizin də satışda əmlakınız varsa buyurun müraciət edin. Satışında sizə yardımcı olaq. Sağ olun, hələlik.